I'm here to explain. Mən hazırki vəziyyəti, həmçinin sabaha olan gözləntilərimizi izah etmək üçün buradayam. Biz ölkəmizi yenidən qurmalıyıq. Ukraynanın uğuru dostlarımız və elə düşmənlərimiz üçün də ən yaxşı cavabdır. İndiyə qədər çox dəstək aldıq, amma düzünü desəm, bu bizə kifayət etmir. Bizə raket əleyhinə sistemlər lazımdır. Biz öz mülki vətəndaşlarımızı Rusiya raketlərindən müdafiə etməliyik. Dnepr'də baş verənləri gördünüz. Bu terrordur. Günahsız insanları, uşaqları, qadınları, qocaları, dinc insanları öldürmək soyqırımıdır. Artıq çox yaxında bir il tamam olacaq. Ukraynada müharibə gedir. Ona görə də bu mənasız müharibəni dayandırmaq bizim əsas prioritetimizdir. Bu, bütün dünya üçün prioritetdir. Buradan Rusiyaya yardım edənlərə səslənmək istəyirəm. Bu ölkəyə göndərdiyiniz hər dollar, hər sent qanlı puldur. Çünki bu pulu Rusiya hökuməti iqtisadiyyata, cəmiyyətə deyil, müharibəyə xərcləyir. Buna görə də siz Rusiya ilə ticarəti dayandırmalısınız. Every dollar what you send to Russia is bloody money.